uşağımı polis şöbəsinə aparıblar. Onun nəyi var, işkəncələrə məruz eliblər, döyüblər, başına paket keçirdərək, onun 3 dəfə onun naşatır spirti ilə ayıldıblar. Yəni bunu hissə deməkdə məqsədim odur ki, bunu ictimaiyyətləşdirəm. Kanalımıza müraciət edən Astara rayon sakini Sənubər Mirzayeva bildirir ki, onun oğlunu Astara rayon polis şöbəsinin əməkdaşları apararaq işkəncə veriblər. Əlavə edir ki, övladı bir müddət əvvəl maşın qəzası keçirib və xəsarət alıb. Bir neçə il əvvəl isə ayağını itirib. Şikayətçinin sözlərinə görə, oğlu mağazaya gedərkən saxlanılıb və polis şöbəsinə aparılıb. O, kanalımız vasitəsilə adiyyatı qurumlara müraciət edərək bu məsələnin diqqətə alınmasını və onlara yardım edilməsini xahiş edir. Avqust ayının 11-də uşağımı Astara rayonun polis əməkdaşları tərəfindən tutulub, başları ramin, əməliyyatçı ramin olmaqla. Uşağımı polis şöbəsinə aparıblar. Uşağım bir neçə il bundan qabaq ayağını itirib, mart ayının 13-də biləsi varda yol qazasına düşüb qolundan, üzündən, başından məhrum olub. Bir aya yaxın xəstəxanada yatmışam. Uşağım küçəyə sigaret almaq üçün gedib. Lakin bir neçə məsafə bizdən ayrı olan bir yerdə onu tutublar. Uşağımı polis şöbəsinə aparıblar. Onun nəyi var, işkəncələrə məruz eliblər, döyüblər. Başına paket keçirdərək, onun 3 dəfə onu naşatır spirti ilə ayıldıblar. Yəni bunu hissə deməkdə məqsədim odur ki, bunu ictimaiyyətləşdirin. Mənim uşağım xəstədir, mənim uşağım Azərbaycan vətəndaşıdır, mənim uşağım əlildir, iki körpə balası var. Xahiş edirəm, əgər mənim uşağımın günahı olsa, mən sizin üzvünüzə baxa-baxa sizə yalan demərəm. Xahiş edirəm, bu məsələni ictimaiyyətləşdirin, dövləti qurumlar bunu görsün, bilsin. Qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə kanalın 3 məsuliyyət daşımır və qarşı tərəfin fikirlərini də səsləndirməyə hazırıq.